Salam dəyərli izləyicilər, sizlər üçün Binə Savxoz ərazisində dostlar. Kanala çatmamış sol tərəfdə Dövran İnşaatın yaxınlığında gözəl bir evimizin çəkilişindəyik. 2 sot yarıma yaxın olan 4 otaqlı möhtəşəm ev axtaranların nəzərinə zəng edin və bu gözəl evin sahibi özünüz ola bilərsiniz. Suyu, qazı, işığı daimadır. Ya Allah, daxil olan kimi belə bir girişdə sanitar qovşaq hissəsi mövcuddur. Gördüyünüz kimi ikisi bir yerdə və belə bir geniş mətbəx hissəsi mövcuddur. Mətbəx mebelinə qədər qalacaq ev sahibi tərəfindən. Daxil olanda belə bir geniş zal bizi qarşılayır. Həqiqətən də çox gözəl bir evdir. Allah alana da, satana da xeyir versin. Vaxt itirmədən keçək otaqlarına bir-bir tanış olaq. Belə bir geniş bir yataq otağı mövcuddur. Evimiz qoşa daşdan ibarətdir və bu hissədə yerləşir geniş ikinci bir yataq otağı dostlar. Və belə bir geniş yataq otağı mövcuddur. Evimizin qiyməti 65 minə deyilir. Allah alanda satanda xeyir versin.